Salam hörmətli izləyicilər, xoş gəldiniz sizə Quşlar TV kanalında. Əziz izləyicilər, bu gün istərdim sizə bu gözəl cins haqqında danışıb bir neçə məlumatı vermək. Ə, deməli, əziz izləyicilər, bu cins Arlovskaya-ya gedir, Arlovski dinsidir. Deməli, bu cinsin ə, bilinmir, ə, yurdu haradır? Yəni ə, haz da bu cins yaranıbdı çünki bu cins 200 il bundan əvvəl olubdu. Bir versiya var ki, bunu deməli Arlov, Chemski yaradıbdı. Elə oradan da bunun adı götürülübdi. Ondan sonra nə bilim, bir çox ölkələrdə bu cins geniş belə yayılıbdı. Rusiya isə bu cins o 19-cu əsrdə İrandan gəlibdi və ə, Rusiyada 19-cu əsrdə bu cins çox geniş yayılıbdı. İndiyənə kimi də var. Ona görə hələ də məlum deyil ki, bu cins hansı ölkədə yaranıbdı. Bizim Azərbaycanda mən belə cinslər görmüşəm, çünki bir şey də qeyd edim ki, bunlar heyrätiyə çox bənzir. Yəni heyräti kimi ə, hündür boy və davakər olurlar. Ə, mən Azərbaycanda belə bir ə, cins görmüşəm, yəni necə belə özü tüklü, sanki heyratıdır. Bizdə ə, çoxlar da ona heyratıdır, deyir əfqan sorutudur. Ola bilər ki, bax elə bu odur. Ə, sadəcə Əfqanistanda da olduğu üçün oradan da bizimkilər qətli üçün elə deyillər. Ancaq indi mən dəqiq məlumat bu, bu haqqda məlumatı verə bilməyəcəm. Yəni bəlkə də Əfqan sortu da var Heyratının. E, i̇ndi araşdırıb o haqqda da məlumat verəcəm. Ancaq məncə bu ilə həmən ə, o cinsdir. Ancaq yenə də deyirəm dəqiq məlumat ə, verə bilməyəcəm. Yəni bunu görəndə sanki Heyratı üzü tüklü görürsüz də. Elə bir dincdir. Bunların xoruzları da o heyratlı kimi çox davakər olurlar. Yəni bir yerdə saxlamaq olmur. Düzdür, iç cücə vaxtından bir yerdə böyüyüflərsə, təbii ki, onlar elə də davakər olmayacaqdır. Yəni bir-birinə qarşı da aqressiv olmayacaqdır. Ancaq ayrı-ayrı və yaxud başqa yerdən gəldi, təbii ki, o xoruzlar bir-birinə amam verməyəcəkdir oğuna görə yəni hey, heyranlığını görən göznüz bunu görsün. Belə də görünüşü çox gözəl bir cinsdir. Deməli əziz izləyicilər, indi mən də istərdim bunların yumurtda vermi haqqında danışım və çəki vermi haqqında. Deməli əziz izləyicilər, bundan töyükləri 2 kilo küzə kimi ət verir. Hətta elə olur ki, lap böyükləri 3 kiloya kimi ət verir. Xoruzları isə 3 kilo 100ə kimi ət verir. Hətta elə olur ki, lap böyükləri belə deyilənə görə 4 kilo yarımə kimi ət veribdi. Yumurtda vermi isə əziz eləcə bunların 140-dan 150-yə kimi olur. Və hər yumurtdan qramı 58-60 arası olur, qram olur da. Yumurtdanın rəngi isə ağ rəngdə olur və açıq belə kremov rəngə çalır ə bir də bir şey qeyd edeyim ki, əziz diləcə bunlar çox dözümlü olurlar. Hər bir klimata dözülürlər. Yəni hər də olur olsun havliyə. Hər ölkənin havasına dözüb yaxşı davam gətirir. Yəni xəstələnmillər davamlı olurlar xəstəliyə qarşı bir də əzizlərə bu canlıların cüzələri birəcə zəif böyür, yəni tükü, tük gəlməsi zadı zəif olur. Ancaq kainla 3 aydan sonra jö, belə böyüyəndən sonra już artıq böyük e, formaya çatır. Yəni birəcə 1 bir ay, 2 ay e, bunun nazından nazından deyəndə yəni xəstələnmir elə də nazlanmır, sadəcə biraz gec böyür. Onun üçün də xüsusi yemlər vermək lazımdır. Ancaq belə böyüdü już artıq e, elə də naznı oynamağa ehtiyacı yoxdur. Bütün üstü tüklənir, həmçinin özdə yaxşı böyüyür. Da ondan sonra elə də ə, bunun şeyləri olmur, zəifliyi olmur. Bir də ki, indi ə, deyilənə görə, yəni bunlar bəx qeyd elədim ki, töyükləri 140-150 yumurtda verir, ə, həmçinin kürt də yatır. Və ə, obsidinsə baxanda düzdür, bunların yumurtda verməyi bir az az olur. Bağ belə əziz izləyicilər, bu gün də istədim bir balaca bu bu cins haqqında məlumat verəyim. Nə qaranlıq qaldı, kommentaryalarda yazın, rəylərinizə, bildiyiniz suallarınızı verin. Mən də çalışacağam ki, quşsuqla bağlı sizin suallara cavab verim və az dolsa sizə kömək əl verməyə uzadım. Yəni çox sağ olun əziz izləyicilər, gələn görüşlərdə dek. Sağ olun, salamat qalın.